Seyde Guliyeva. Yaradıcılığının çox şaxəli xüsusiyyətlərinə, bədii estetik keyfiyyətlərinə görə realist aktyor məktəbinin nümayəndəsidir. Onun fərdi aktyorluq üslubu əsasən iki istiqamətdə formalaşır. Aktrisa ciddi və mənalı yumor aşılamış rollarda qazandığı populyarlığı, uğurlu lirik və dramatik zəminli psixoloji obrazlarda da əldə edə bilir. Əlçək ki, xanına naz, əlçək, səninkilərdən pisliyik, nə olub ona? Yaxşı atanası, varı dövləti, adı tanı. Yaxşı gəlin tanəfər olar, hə? Gödü də ölür ondan ötürü, eşinib qəli olub da. Seyda Guliyeva 1957-ci ildə martın 5-də Bakıda dünyaya gəlib. 1974-cü ildə Mirzağa Əliyev adına Azərbaycan Dövlət İncisənət İnstitutunun dram və kino aktyorluğu fakültəsinə daxil olur. Bacarıq və qabiliyyəti ilə institut illərində rejissorlarda böyük maraq doğurur. Böyük səhnədə aktrisanın ilk debütü 10 mart 1979-cu ildə Əşrəf Guliyevin hazırladığı William Shakespeare'in Heç Nədən Hay-Küy komediyasında hero rolu olur. Xurşud Banu'nun Atavan tarixi dramında Bəyim, Şixəli Qurbanovun Sənsiz dramında Sevinç, Maksim Qorkinin Həyatın Dibində əsərində Nastya, Elçinin Ah Paris Paris komediyasında Firəngiz, Süleyman Sani Axundovun Eşq və İntiqam əsərində Həcər. Aktrisa televiziyada hazırlanan tamaşalarda da yadda qalan obrazları yaratmışdı. Seyidə Quliyeva Azərbaycan milli kino sənətində də öz sözünü demiş müqtədir sənətkarlarımızdandır. Dünya şöhrətli kino rejissor, sevilən sənətkarımız, xalq artistimiz Vaqif Mustafayevin çəkdiyi Fransız, Milli Bomba, Yaramaz, Yerlə Göy arasında yoxlama filmlərində özünə məxsus şirin səpkili obrazlar yaratmışdı. Belə əcəb eləmişəm, yaxşı eləmişəm. Seyda xanım, sizi ad günü münasibəti ilə ürəkdən təbrik edirik.